44 günlük müharibədən qalib ölkə kimi çıxdıq. Qalib ölkə olmağımızı şəhidlərimizə və qazilərimizə borçluyuq və bildiyiniz kimi şəhidlərimizin ölkəmizin bəzi bölgələrində xatirə lövhələri var və hətta şəhidlərin xatirəsinə bulaqlar da tikilir. Lakin Mingəçevirdə icra başçısı şəhidlərin xatirəsinə bulaq tikməyə icazə vermir. Əlacsız qalan şəhid anası gözü yaşlı prezidentə müraciət edir. Hadisə yerindən görüntüləri təqdim edirik. Mən bu saat gedirəm başqa iş üçün. Mənim vaxtım yoxdur. Mənim vaxtım almayın. Xahiş edirəm. Düz deyirsiz. Bulaqdan o dəqiq vaxtınız alınmaz. Laxa gətirə bilərlər. Amma mağar vaxtınız alınmaz. Bunu kəlmə qaldı. Bax elə onu formadan göndərmə qaldı. Şəhid İbrahimzadə Nahidin anasıyam. Mənim oğlum sentyabrın 29-u müharibəyə gedibdi. Noyabrın 5-i Şuşada həlak oldu. Mənim bir oğlum var idi, onun iki körpəsi var. Biz onun üçün burada bulaq tikmək istəyirdik. İki dəfə getmişik icraya. İcrada sahib müəllim bizim sözümüzə qulaq asmayıbdı. Gəldi biz qulağımızı tikdik. Nərman müəllim gəldi bizim qulağa icazə vermədi. Qulağı söhdü ki, burada qulaq yeri bölüb. Mən burada mağazin tikəcəm. Bura mağazin yeridir. Biz sizdən xahiş edirik, Mehriban xanım, prezidentimiz İlham müəllim bizə vətən uğrunda canını verən bala. Onun ölümündən sonra övlad dünyaya gəldi, özünü çox arzuladığı bir uşaq yüzünü görmədi. Yəni o evin tək kişisi idi. Onun qardaşı yox, atası yox. Biz iki qadın bir ona möhtac idik. Onda Allah bizə şəhidliyə ucaldı. Mən Ailə Başkanı adanımıza səsləndirəm buradan. Bax, biz bu sahədə, yəni bizə dedilər ki, burada olmaz. Amma niyə olmaz onu bizə məzunu demədilər, niyə olmaz. Bizə izah eləmədilər, niyə olmaz. Biz burada onlara şəhid bulaq tikmək istəyirdik. Daha doğrusu onlar 4-5 nəfər uşaq. Ərzuman, Tural, Məhəmməd, İlkin, bir də bir Tural var o qazi. 5 uşaq bir yerdə müharibəyə giriblər su qovşan uğrunda. 27-si, 29-u, 30-u, 2-si müharibədə olublar. Onların birbirinə verdikləri bir söz olubdur. Ki, sağda qalsaq, bir yerdə qalaraq şəhid olsaq da. Amma hansımızsa sağ qalsaq, bizim adımızı əbədləşdirilən bir yer, bir şəhid bulaq tikərik. Onların 4-də şəhid olub, bir Tural qazi. Sağ qalıb. Yəni, belə bir məsələ sürdü ki, biz burada bir şəhid bulaq tikək, onların hamısının adına bir yerdə əbədləşdirək. Daha doğrusu başlamışdı tikilməyə, gəldi icra söhdürdü. Biz oraya müraciət elədik ki, söhməyin, bir yoluna qoyaq demişdi. Oradan deyiblər ki, biz sökürük, əlinizə nə gəlirsə onu deyin. Biz orada bulaq tikməyə icazı verməyəcəyik. Niyə vermirlər, onu da demirlər. Biz rəsmi məlumat yazdıq, rəsmi müraciət elədik, ona da bizə rədd cavab verdilər. Dedilər, memarlıq icazə verir. Memarlığın yanında olduq, Könül xanım deyəsən adı. Dedi, olmaz orada. Deyirəm, siz orada olmuşsunuzmu? Deyir, görür, olmamışıq. Dedim, bəs olmamışsa siz niyə ona rədd cavab vermişsiniz? Yəni, niyə bax burada uşaqlara o canlı vətəndən turu qurban verən, o 4-5 uşaq adı nəbəlləşmədir, 2 metr yer, onlara çoxmudur? Yəni, mailə gəlir ki, özə bura əvvəlcə birlik olub, burada uşaqların həyasında bir ağac əkilib, deyə gətirib qoydular bu gözlərin qabağına. Yəni bu parkda, bu hər şey, hər şey, onlar bir şəhidlərin adına heç nə olmaz. Niyə? Bizim icra hakimiyyəti burada şəhidlərə aid heç bir şeyə qol çəkmir. Bax, monitoruq deyir, icazə vermirlər, plakatda, bütün Beyləqan, Gəncə, hər yerə gedirsən, şəhərin girəcəyində, yəqin ki, girdiniz bu şəhərin girəcəyində, o başdan, bu başdan, görün burada bir hiss olunurmu ki, burada bir 50 dənə şəhid verilir. Hiss olunmur, görünmürlər heç arada. 5-6 maqazin qabanda balaca şəkillə olan plakatları qoyublar. Onu da kimsə özləri qoyublar. Yəni, yoxdur, bu uşaqlar bu şəhərdən şəhid gediblər, getməyiblər, bilinmir. Bax, mən istəyirəm, xahiş edirəm Mehriban xanımdan, İlham müəllimdən, İlham bəydən, Ali Başkanlarımız bizə icazə versinlər, ən azı biraz ürəyimizə su sərpilsin. Yəni, bu parkda, parkın daha doğrusu kənarında, bu şəhid bulağının kimə nə ziyanı ola bilər? Ən azından burada bir krant yoxdur, bir adam bir qutum su içsin. Su içərlər, Allah rəhmət eləsin deyərlər. Bax, istədiyim... Tak deyil bu, bu parkın kənarıdır. Bir dənə xahişimiz odur, ayrı heç nə istəmirik biz.